أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دائر المسلمان ودائر القلوب الشرعيسية Diqqətinizə dostla əlaqədar bəzi məsələləri çatdırmaq istirdim. Çünki dost dediyimiz insan həyatında o qədər önəmli bir şeydir ki, hətta bir insana ailəsindən daha çox yaxın olur bəzən dostluq. Çünki insan həyatının çox hissəsini dostları ilə səfərində işində, ehtiyacında, xeyrində və şərində dostları ilə keçirir. Elə ona görə də insan həyatında ən böyük iz buraxan şəxslərdən biri də dostlardır. Dostlar insana təsir edir. Bunu kimsə qəbul etsə də, belədir, etməsə də belədir. Bir halda ki, sənin həyatında iz buraxacaq o şəxslər sənə müəyyən mənada təsir edəcək o zaman çalış özünə elə dost seç ki sonra çaş ki mən onunla dost olmayaydım çaş ki belə bir insanla qarşılaşmayaydım deməyəsən dəbli müslim onlar övladlarımızı da bu məsələdə məlumatlandıraraq Çünki insan gənc dövründə hələ tam olaraq təyin edə bilmir nəyin yaxşı, nəyin pis olduğunu. Bəzən ona mərhuban sarılıb və onunla dostumsan deyib birlikdə olan insanlara bəzən etibar edir. Ümidvaram ki, hələ bu belə olar, yaxşı olar, amma təəssüflər olsun ki, həmişə belə olmur. İnsan bəzən kiminlə dostluq etdiyini bilmir və və o bəzən də o gecə olur onun həyatında qara ləkələr saxlayır bəzi dostlar. Bu dünyadır. Ənində sonunda biz buranı yaşayacağıq. Kim də nə pislik edirsə özünə edər. Amma bilginən ki dostluğun da bəzən vurduğu elə yaralar vardır ki O, axirətdə belə insandan əl çəkməz. Sənin dünyanı da məhv edər, axirətinə də məhv edər. Ona görə dostlar çox əhəmiylidir. Dost seçərkən Allahın dinində səni Allahı xatırladacaq, ölümü xatırladacaq və sən qəzəbli olanda qarşına çıxıb səni sakitləşdirəcək və sənin şən günündə sənə ən xeyirli olanı tövsiyə edəcək bir sözlə öz zərərinə olsa belə sənin qəbul etmən acı olsa belə o sənə daim haqqı söyləyəcək və səni Allah ilə qorxudacaq sən əgər belə bir dostun varsa əsla onun sözlərindən incimə asla bunun mana nə faydası demə heç vaxt hər şeydə sənin razı qoyan yanlışında da düz etdin əcəb etdin deyən insanlara etibar etmə yoldaşlıq etmək olar dostluq başqadır dost yəni sənin qəlbinə işləyir qəlbinlə onu sevirsən qəlbinlə sevdiyin birisi sənin qəlbinə Allahın Rəhməti ilə yumuşaldan birisi olmalıdır dostum. Çünki bir gün kiminlə dostluq etdiyin barəsində Allahın huzurunda bu sözü deyəcəksən. Az-Zuhruf surəsi 67-ci ayədə belə keçir. Əxlə illə yöm izm bəzdəm bəzdün ləl muttəqīn. Dostlar, həmin gün biri-birinin düşməni olacaq. Yalnız Allahın dostlarından başqa. E, Üzülürəm. Yalnız Allahdan qorxanlardan başqa. Deməli bütün dostlar bir-birinə düşmən olacaq həmin gün. Yalnız Allah'tan korkan dostlar birbirini sevecekler. Ali İbni Abu Talip Allah ondan razı olsun, İbni Abi Hatim'in rivayet ettiği bu hadiseni Ali İbni Abu Talib kaydetmiştir. Bu hadisi. Ali radıyallahu anhu deyir. İki mümin dost, dostlardan biri dünyasını dəyişdikdə onun o dostu içə onu Allah elə qorxudurdu. Allah Allahın əmirlərinə itaat etməyə çağırdırdı. Asilik edəndə onun qarşısına çıxır, bunu etmə ona deyirdisə o dostlardan biri ölür. O öldükdən sonra gerçeyi gördükdən sonra, axı öldükdən sonra Həmin insan gərçeyi görür və nəyin doğru, nəyin yanlış olduğunu daha sərvəst bilir. Və o da onun o dostu üçün onu Allah'a dəvət etmişdi, Allahın dininə çağırdı. Daim ona xeyir söyləyirdi. O dost həmin dostu üçün deyəcək. O əllərini açaraq Allah'a deyəcək: "Ey mənim Rəbbim Allah, sənin dininlə məni filan dostum tanış etdi." O daima məni sənin dinində saxlam saxlamaqda mənə yardım oldu. Hey məni səninlə qorxutdu və bir gün səninlə görüşəcəyəm dedi. Və mən onun sözü ilə sənin dinində sabit oldum. Allahım mən indi necə rahatamsa mənim dostumu da belə dünyada dinin üzərində sabit saxla və onu da huzuruma gələrkən bağışla. Bax dost, gerçeyi görəndən sonra dostu üçün etdiyi duasıdır. Zaman keçir. O dost da ölür. Və o dost öldükdən sonra bunlar görüşürlər. Bunlar görüşərkən biri digərini bağrına basaraq biri birinə deyirlər. Baxın, burada onlar biri-birini bağrına basanda Atabari At deyir, Allah belə deyir. Amma İbn Kəsirsə deyir, onlar biri-birlərinə belə deyirlər. Ni'mal khalil və ni'mal أخ və ni'mal sahib. Sən nə gözəl dostsan. Sən nə gözəl qardaşsan. Sən nə gözəl yoldaş oldun mənə. Baxın, Ət-Təbəri deyir, Allah bularsın deyir. Nə gözəl dostlar. Nə gözəl qardaşlar. Nə gözəl yoldaşlar. İbn Kəsir isə deyir ki, bunlar bir-birlərinə deyirlər bu sözü. İbn Əbi Hatim bu hədisi rəvayət etmişdir Ali ibn Əbu Talibdən. Amma bunun əksi nə olacaq? Bəs günahkarlar bir-biri ilə görüşəndə nə olacaq? Hansı günahkarlar ki, dostuna kişi hər şeyin dadını bilər deyib ona narkotika, şarab, zinə, haram işləri təklif edirdi. Şənlik, əyləncə, dünya beşgünlükdür, keyf et, gəncliyinin dadını çıxart deyirdi. Və beləcə özlərini yaxşı oğlanlar, yaxşı dostlar bilirdilər. Həman dostlar öldükdə tam bunun paradoksu Bunun əksi. Bu dost öləm dost deyəcək. Allahım, məni bu bədbaxtlığa filan dostum vadar etdi. Allahım, onu da bədbaxt et. Allahım, onu bədbaxt et. O məni məhv etdi. Həyatımı məhv etdi. O məni aldatdı. Məni yanlış işlərə dəvət etdi. Və o, o dost da öldükdən sonra onlar biri-biri ilə görüşəndə onlar bir-birinə deyəcəklər. Bəis bi el-xəlil və bəis el-əx və bəisə sahib. Nə pis qardaşsansan. Nə pis dostsansan, nə pis yoldaş oldun mənə. Bəli, dəyərli müsəlmanlar, inanın ki, bu gerçəkdir. İnanın ki, bu baş verəcək. Allah'a dua edək ki, biz dostlardan olaq. O dostlardan ki, Allahdan qorxub Allahın dinine çağıran. El Ankabut suresinde İbrahim Aleyhisselam 25. ayede böyle buyurmuştur. Daha doğrusu ayede İbrahim Aleyhisselamın bu sözü keçir. Ve qal inma tahaztum min dunillahi avsanam mawaddatan beynekum. Mawaddet beynekum fi hayatid dunya. Sonra kıyamet günü birbirinizi kâfir edersiniz. Birbirinizi lanetlersiniz ve sizin sığınacağınız yer cehennemdir. Size yardım edecek kimse yoktur. İbrahim aleyhisselam xalqına nə deyir? Səsliən ərək deyir. Siz Allahdan başqalarını, putlara ibadət etdiniz və bir-birinizi dost tutdunuz. E burada təfsirdə, yəni biri-birinizi dəvət etdiniz bu bütə ibadətə, Allahdan qeyrisinə ibadət olunmasına, Allahdan qeyrlərini özünüzə dost tutdunuz. Bunu belə də anlamaq olar. Allah yolundan, Allah yolunda olmayanları özünüzə dost tutdunuz. Baxın, bunun hər mənası, hər mənası, hər tərəfi ilə pis dostluqdan xəbər verir. Və deyir: Siz belə etdiniz dünyada dünyada bir-birinizə dost deyirdiniz. Siz bir gün qiyamət günü Allahın huzurunda biri-birinizi təkfir edəcəksiniz. Biri-birinizi təkfir edəcəksiniz. Biri-birinizə lənət oxuyacaqsınız. Və sizin hər birinizin yeri Allahın atəşi olacaqdır. Heç kəs sizə yardım edə bilməyəcək. Deməli ayədən görünür. Yanlışlıq üzərində dostluq olmaz. Sənin hansı dostun səni dəvət edirsə ocağa, pirə filan ocağa ged, filan səyin nəzirinə, cəddinə nəzir et. Səni Allahdan qeyrisinə çağırırsa bilginən ki, qiyamət günü əgər əgər dünyada onunla dostluğa davam edərsənsə, qiyamət günü bir-birinizə lənət oxuyacaqsınız. Əgər dəqiq inanmaq istəyirsənsə, aç Ankabut surəsi 25-ci ayəni oxu. İbrahim əleyhissəlamın bayaq oxuduğumuz ayədə dediyi sözlər. Lənət edəcəksiniz bir-birinizə. Ona görə də dəyərli müsəlmanlar, hansı insan, kim olur olsun, sənin üçün həyatında kim olursa olsun, valideynindən tutmuş övladına qədər səni Allahdan qeyrisinə çağırdısa şirkə, bidətə, küfrə çağırdısa və ya xüddəki əyləncəyə, şənliyə harama çağırırsa bilginənçi onunla keçirdiyin bu şən gün var ha dünyada şən günün. Lənət oxuyacaqsınız biri-birinizə. Lənət. Allah sənə lənət etsin deyəcəksən. Sən məni batboqtd etdin. Çünki alınan zövq getmişdir. Yerdə böyük bir düşmənsilik qalmışdır. Allah ilə düşmən. Nə edər o insan Allahın huzurunda? Bəli, ona görə də bu seçmə çox önəm vermək lazımdır. Çünki bu seçim bəzən sənin bütün axirətini məhv edə bilər. Çox diqqətli olmaq lazımdır. Amma yaxşı dost seçmiş olsan və Allahın huzurunda görüşərkən Boyraq Ali ibn Abu Talibin dediyi sözlər kimi olarsa, yəni o dostunu bağrına basıb, onu qucaqlayıb, nə gözəl dostcansan, nə gözəl qardaş oldun mənə, nə gözəl yoldaş oldun deyərsənsə. Allah Subhanahu taala Az-Zuhruf surəsində oxunmuş ayədən sonrakı növbəti ayədə, yəni 68-ci ayədə 69-cu ayədə belə buyurur. Daha doğrusu 68-də buyurur: Ya ibadi, la xaufun aleikum el-yevma wala entum tahzanun. O çıq o dostlar gələcək. Allahın dinində olan dostlar bir-birini bağrına basacaqlar. Allah Subhanahu va taala onlara səslənəcək. Ey imanım qullarım, artıq sizə qorxu yoxdur. Heç kədərlənməyəcəksiniz də. Cimə deyəcək bunu: "Əlləzīn əmənū bi âyâtinā və kānū muslimīn." O şəxslərsiniz ki, siz Allah'a iman etdiniz və müsəlman oldunuz. Müsəlman, yəni mən müsəlmanam, adım Məhəmməddir, atan namaz qılan olub, demək deyil müsəlman. Müsəlman əslə Allah'a şərik qoşmayan və Allahın əmirlərinə itaat edən və Allahın qadağalarından qorunan şəxsə deyilir. Bəli. Deməli, sən etiqad edəcəksən və əməl edəcəksən və o zaman sənə əsla qorxu olmayacaq. Allah Subhanahu taala belənsilərinə səs lənəcək. Udkhulul jannata antum və azvaçukum tuhbarun. Girin cənnətə. Sən də yoldaşın da جرين جنتها. همدة فرهيلة. تحبرون فرهيلة. سيفن سيفن جرين جنتها. يطاف عليهم بسحاف من ذهب وأكواب وفيها ما تشتهي الأنفس وتلذ الأعين. وأنتم فيها خالدون. سبحان الله. الله سبحانه وتعالى بيُرُول جرين أُرى فرهيلة. Orada cənnətdə onların ətrafında əllərində bardaqlar və əllərində piyalələr, qızıl bardaq və qızıl piyalələrdə xidmət göstəriləcək. İçkilər və ürəyinizdən keçən hər bir şey mə təştəhil anfus nəfsindən keçən nə istəsən orada sənə veriləcək və gözün də cənnətin zövqi ilə oxşayacaqdır deməli görün Allah subhanu təala burada diqqəti nəyə yönəldir sənə qızıl bardaqlarda qızıl pialələrdə içkilər cənnət içkiləri və ürəyindən keçən istədiyin yeməklər və sonra deyə və təlzzul əyun həm də gözün oxşadığı bir zövq. Deməli gözün də gözəllik görür, nəfsin də tam rahat və yeyəcəklərin ən gözəl qidalar. Və sonunda görən deyir, və antum fiha xalidun və həm də siz bunu əbədi olaraq yaşayacaqsınız. Allahum, hər bir müsəlmanı bu xoşbaxtlıqlardan et. Amin. Bəli, dəyərli müsəlmanlar, deməli bu saadat çox da uzaqda deyil. Bu saadat çox yaxındır. Amma seçimləri düzəltmək lazımdır. Biz bu gün bir növ mövzuya toxunduq, dostluq mövzusuna. Burada çox şey də vardır axtarıb tapmaq. Yenə də, yəni biz bilək özümüzə Yaxşı dostlar, seçək yaxşı insanlarla, Allahdan qorxan insanlarla dostluq edək. Çünki onlar bizə daim haqqı söyləyər. Və həqiqətən e, çox vaxtı insana bəzən olur ağır gəlir. Sən onu həzm et. Ona səbir et. Bilginən ki, haqqa səbir etsən, onun saadəti əbədidir. Vəs salamun aleykum və rahmetullah və bərəkatu.